Памятник великому лидеру Гейдару Алиеву. Установлен барельеф великого лидера. Память общенационального лидера нашего народа, архитектора и созидателя современного независимого азербайджанского государства Гейдара Алиева. Gecə və gündüz dincəlmir. O xaricə, bu xaricə. Öz sözün deyir, öz dili ilə deyir, hamını oturdur yerinə. Prezidenti ölkənin sahibinə, ağasına çevirən qanunlarla cəmiyyəti cəhənnəmə qədər qovub aparmaq olar. Əsl monarxiyanın yolu açılmış olur bu dəyişikliklərlə. Çünki Azərbaycan Konstitusiyasında nəzərdə tutulmuş dəyişikliklər həm insan hüquq və azadlıqlarının təmin olunması baxımından, həm də Azərbaycan dövlətinin daha da gücləndirilməsi nöqteyi nəzərindən mühüm əhəmiyyət kəsb edir. Президент Азербайджана Ильхам Алиев и его сын Гейдар Алиев. O gün olacaq, mən istəyirəm Allah mənə ömür versin ki, balaca Heydar mən prezident görüm burada. Mənim arzum budur ki, İlham Əliyev bu ölkəni çiçəkləndirsin, 90 il prezident olsun, balaca Heydari prezident seçer.